Ermənistanda daxili siyasi ab-hava kifayət qədər gərgindir və bu, bilavasitə Azərbaycan və Ermənistan arasında sülh prosesinə də təsir göstərir. Politoloq İlyas Hüseynov bunu Today Press açıqlamasında deyib. O, Ermənistandakı seçki mühiti və onun sülh prosesinə təsirinə diqqət çəkib. Uzun illər ərzində seçki dövrünə, seçki mənzərəsinə baxanda deyə bilərik ki, bütün bu proseslər iki dövlət arasında olan nizamlanmaya da bu və digər formada təsir göstərib. Hətta bələdiyyə seçkilərindən tutmuş hökumət başçısı və prezident seçkilərinə qədər bütün mərhələlərdə gedən proseslər bilavasitə dayanıqlı sülhə, sabitliyə təsir göstərib. Hazırki reallıqlarda bu aydın şəkildə özünü göstərir və müharibədə məğlub olan Ermənistanın baş nazirinə ictimai rəydə də negativ reaksiyalar güclənir. Bu da onun tərəddüdlü siyasət yürütməsindən irəli gəlir. Bir tərəfdən sülhə sadiq olduğunu açıqlayır, digər tərəfdən Azərbaycanın tələblərini ya yerinə yetirmir, ya da bu prosesi ləngitməklə məşğuldur. ATƏT Minsk qrupunun buraxılması, Ermənistan konstitusiyasının dəyişdirilməsi əsas tələblər olsa da, sanki Ermənistanın baş naziri bu məsələlərdə tələsmək istəmir. Eyni zamanda bunun özü də ictimai rəyə negativ təsir göstərən məqamdır. Ekspert, Ermənistanın daxilində baş verən parçalanma meyillərinin Paşinyan üçün ciddi təhlükə yaratdığını bildirib. Hesab edirəm ki, Ermənistan hakim siyasi qüvvəsində, siyasi establishmentində təmsil olunan şəxslərin vətəndaş razılığı fraksiyasından çıxaraq özlərinə müxalif bir düşərgə formalaşdırması və yaxud Qarabağ klanının keçmiş üzvlərinə qoşulması Nikol Paşinyanın siyasi karyerasına mənfi təsir göstərə bilər. Politoloq qarşıdan gələn parlament seçkilərinin Ermənistanın siyasətinə təsirindən də danışıb. 2026-cı ildə keçiriləcək parlament seçkilərinin müddəti yaxınlaşdıqca bu cür ehtimallar, senarilər, mülahizələr güclənməkdədir və bunun özü də ictimai rəy sorğularının nəticələrində əks olunur. 12% bu tərəddüdlü siyasət yürüdən hakimiyyətdə olan qüvvəyə etimad azalmışdır. Lakin baxmayaraq ki, Baqrat Sarkisyan, Qarabağ klanının üzvləri, kənar dəstək, Ermənistanda xaos, anarxiya axtarışında olan qüvvələr Paşinyana qarşı demarş etsələr də bir nəticəyə müəssər olmurlar. Çünki kifayət qədər 2018-ci ildən bu yana təsir rıçaqlarını və özü üçün siyasi portreti Nikol Paşinyan formalaşdırmışdır. Lakin sanki bu dəqiqədən sonra, bu nöqtədən sonra siyasi imicinə nəsə qata bilməyən Nikol Paşinyan qarşıdakı dövrdə çətin vəziyyətlə üzləşə bilər. İlyas Hüseynov hesab edir ki, Paşinyanın siyasi taleyi onun sülhə yanaşmasından asılı olacaq. Qeyd edək ki, Ermənistanda Hakim Vətəndaş Müqaviləsi partiyasının daxilində 2026-cı ildə hakimiyyətin itiriləcəyi ilə bağlı fikirlər səsləndirilir. Belə ki, Ermənistan baş naziri Nikol Paşinyanın partiyası martın 30-da ölkənin ikinci ən böyük şəhəri Gümrüdə keçirilən bələdiyyə seçkilərində ən çox səs toplamasına baxmayaraq, şəhəri nəzarəti itirmək riski ilə üzləşib. Sorğular isə partiyanın reytinginin 12%-dən aşağı olduğunu göstərir. Qiymət Mahir, Today Press.